Salam dəyərli izləyicilərim. Bu gün mən sizlər üçün cəmi 3 üç ərzaqla başa gələn, yağsız, qatıqsız, xamasız, qabartmasız çox ləzzətli eyni zamanda yup-yumuşaq peçenyələr hazırlayacağam. Peçenyələrimizin xəmir üçün bizə lazımdır 3 ədəd iri ölçülü də yumurta. Yumurtalarımızın yay olduğu üçün bir-bir sındırıram, əlavə edirəm qabın içərisinə, çünki ola bilər içərisində xarab olan da olar. Buna görə mütləq çalışın ki, bir-bir ayrı qabda sındırıb əlavə edin xəmiri hazırlayacağınız qabın içərinə. Yumurtalarımızı əlavə etdikdən sonra, demək 250 qram şəkər tozu götürürük. 250 qram şəkər tozu da 200 qramlı stəkan ölçüsü ilə bir dolu stəkandan 3 e, xörəq kaşıqarcı, 2-3 xörəq kaşığı artıq şəkər tozu edir. Bunu da yumurtanın üzərinə əlavə edirik və mən bir paçkada e, vanil əlavə etdim. Əslində bu reseptdə vanil yoxdur. Sadəcə şirniyatlarımıza çox gözəl qoxu verdiyi üçün mən bir başqa vanil əlavə etdim və bunları mikser vasitəsilə rəngi tam ağarana kimi çalırıq. Bunu istəsəniz yumurta çırpıcı tellə də çala bilərsiniz, yəni qarışdıra bilərsiniz, amma mikserlə daha rahat olduğu üçün mən mikserlə qarışdırdım. Rəngi tam ağabaq ağır, ağardı, gördünüz kimi. Və burada 2 stəkan unum var. Un da 200 qramlıq stəkanla 2 stəkan unun 260 qram un edir. Yəni 1 stəkan 130 qramdır. E, Reseptdə deməli videonun alt bölümündə sizlər üçün daha dəqiqliklə qeyd edəcəm. Oradan baxarsınız ərzaqların miqdarını. Unumuzu da öncədən ələmişəm. 2 stəkan unumu mən bir dəfəlik əlavə etmirəm. Gördüyünüz kimi az-az əlavə edirəm və artıq mikser ehtiyacım yoxdur. Sadəcə spatula vasitəsilə bir tərəf istiqamətində xəmrimi qarışdırıram. Xəmrimiz qatı xəmir olur. Ən sonda isə 1 xörəq qaşığı da şəkər tozu əlavə edirəm. Bunu da ona görə əlavə edirəm ki, ən sonda peçenyalarımıza gözəl parıltı vermiş olacaq və qarışdırıram. Artıq peçenyalarımızın xəmiri hazır oldu. Tez və asan başa gəlir. Bu cür qatı xəmir olur. Soba listimizi götürürük, ə, üzərinə ə, yapışmaması üçün yağlı kağız sədirik və 2 xorə qaşığının köməyi ilə məsafəli şəkildə, ə, deməli 1 xorə qaşıq ilə götürürük, digər qaşıq vasitəsilə peçenyaların xəmirini yerləşdiririk. Yağlı kağızın üzərindən mütləq məsafəli şəkildə qoyun və çalışın ki, xəmiri, e, deməli, listin içərinə qoyduqdan sonra üzərindən çox basıb e, nazik şəkildə yayın, çünki peçenyalar sobada bişərkən özləri görəcəksiniz ki, yayılır. Ona görə bucır elə topa şəklində qoyun. Mütləq məsafəli şəkildə yığın. Bu reseptlə məndə 15 ədəd peçenye alındı, amma inanın ki, çox ləzzətli və çox doyumlu peçenyalardır və bunları bucür düzdükdən sonra ə, öncədən isidilmiş 190 dərəcəli sobamızda harda-sa 15-18 dəqiqə müddətində peçenyələr bişib hazır olur. Üzərlərini qızartmırıq, sadəcə altı biraz qızarır, götürürük. Pecheniyalarımız tam 18 dəqiqə müddətində bişib hazır oldular. Üzərini gördüyünüz kimi qızartmıram. Sadəcə altı bir qədər qızarır, götürürəm və qoyuram qalsınlar biraz soyusunlar. Tam soyuduqdan sonra içərisində yumşaqlığını da sizlərə göstərəcəm. Peceniyaların ətri bütün evi bürüyüb çox ətirli, çox ləzzətli peçeniyalarımız alındı. Bişərkən baxın üzəri də bucır çartlayır. Yəni bu normal haldır. Bu peçeniyalar bucır olur. Üzərini çalışın ki, əsla ya çox qızartmayın ki qurumasınlar. Baxın üzəri ağ, altı isə bucurl qızarır. Götürürük və sobanın ə, alt gözündə mən bişirirəm bunları ki üzəri qızarmasınlar. İndi isə kəsib yumşaqlığını da sizlərə göstərəcəm. Baxın görün ki yağsız, xamasız, qatıqsız, qabartmasız necə yumşaq, çox ləzzətli peçenyələr hazırlamaq olur. Bugünkü videomda bu qədər dəyərli izləyicilərim. Əgər videomu bəyəndinizsə, videonu öz playlistlərinizə əlavə edin ki, yaddaşlarınızda saxlayın, sizlər də bişirəsiniz. Yaxınlarınızla paylaşın və kanalıma dəstək olmaq üçün, kanalımın böyüməsində mənə dəstək olmaq üçün mütləq videolarıma baxdıqdan sonra bəyənmədən və şərh yazmadan keçməyin. Bununla siz mənim kanalıma böyük dəstək olmuş olursunuz. Və əgər kanalıma abunə değsinizsə, abunə olub bildirişlərdən, yeni bildirişlərdən xəbərdar olmaq üçün mütləq zəng işarəsini aktiv edin. Sağ olun, sağlamlıqla qalın. Allah hamanət olsun.